xalq-ı aləm səbəbi Həzrəti Zəhradaymış. İki dünya evinin ziynəti Zəhradaymış. Çara yox ümmətə gəlməzsə qiyamət xanımı. Demə məhşər gününün hörməti Zəhradaymış. Salam əziz tamaşaçılar, biz və bizim nümunələrimiz proqramına xoş gəlmişsiniz. Sizcə bu proqramda biz hansı söhbəti açacaq? Sizcə bu proqramda biz nədən danışacaq? Biz istəyirik ki, bu proqramda adından bilindiyi kimi biz və bizim nümunələrimiz haqqında danışaq. Sizcə biz kimləri özümüzə nümunə götürməliyik? Və yaxud da biz telefona baxanda, cürbəcür proqramlarda, sosial mediada danışanların hər biri o dediklərinə görə ömürlərini o dedikləri kimi qabağa aparırlarmı? O dediklərini öz həyatlarında, o dediklərinə öz həyatlarında əməl eləyirlərmi? Bu və bunun kimi suallara cavab vermək üçün biz əziz ekspert Möminə xanımı dəvət etmişik ki, sizin bu suallarınıza cavab versin. Salam Möminə xanım, salam, xoş gəlmişsiniz. Salam Xədicə xanım, xoş gördük sizi. Salam əziz tamaşaçılar, sizləri də çox xoş gördük. Mən bura dəvət etdiyiniz üçün çox təşəkkür edirəm. Çox sağ olun bizim dəvətimizə qəbul etdiyiniz üçün. Nə qəşəydi buranın sərgisi. Heç belə bir yerə gələcəyimi təsəvvür eləmirdim. Bəli, biz də bu sərgini bunun üçün seçdik ki, bura Peyğəmbərimizin qızı, yəni Xan Fatimiyyə Zəhranın adına düzələn bir sərgidir. Bəli. Və bizim proqramımızına çox uyğundur. Bəli, deməli ki, proqramın adı biz və bizim nümunələrimizdir. Bəli. Mən belə başa düşürəm ki, iki dünya xanımlarının sərvəri olan Peyğəmbərimizin gözünün nuru olan Həzrəti Fatiməyi Zəhra Salamullah Əleyhə barəsində danışacaq ki, o bizim nümunəmiz olacaq bu verilişdə. Çox gözəl, çox gözəl. Mənim dostlarımdan biri məndən soruşdu ki, necə olur ki, biz 1400 il bundan qabaq yaşayan xanım Fatiməyi Zəhranı özümüzə nümunə götürməliyik? İndi ki, bilirsiniz, dünya dəyişib, texnologiya dəyişib. Yəni, o vaxt ki, belə bu cür texnologiya yox idi da. Necə olur ki, biz 1400 il bundan qabaq yaşayan xanımı özümüzə nümunə götürməliyik? Bəli, həqiqətən çox gözəl sualdır və əksər tamaşaçılarımızın əminəm ki, zəhində belə bir sual var. Bəli. Çox gözəl mövzudur, həqiqətən. Xədicə can, biz əvvəl buna diqqət eləməliyik ki, 1400 il bundan əvvəl və yaxud da milyonlarla il bundan əvvəl və yaxud da indi. Bu fasiləyə baxdığımız zaman görürük ki, bu fasilədə dəyişən şeylər var, dəyişməyən şeylər var. Dəyişən, daha doğrusu dəyişməyən bizim mənəvi dəyərlərimiz var. Bəli. Dəyişməyən hadisələr var, bəli. Dəyişməyən hisslərimiz var, dəyişməyən bir çox şey var. Sən buna nə kimi misal gətirə bilərsən dəyişməyənlərə nümunə olaraq? Ana atıya hörmət qoymaq ki, bu ilə dəxli yoxdur, yəni bu həmişə olmalıdır. Bəli. Ya məsələn, Allahın dediklərini əməl etmək, bəli, namaz qılmaq. Dinimizə uyğun hərəkət etmək. Bəli, bunun heç bir fərqi yoxdur. Baxın, misal üçün, 1400 il bundan əvvəl yalan danışmaq pis idi, düzdür? Bəli, İndi hansımız sevirik ki, mənə kimsə gəlsin yalan desin? Bəli. Heç birimiz. İndi də eyni ilə yalan danışmaq pisdir, düzdür? Bəli. Və yaxud da... Kiməsə köməkli eləmək. 1400 il bundan əvvəl yaxşı idi, düzdür. Çox yaxşı idi, bəli. Hamı istəyir, kömək eləsin bir-birəmə. Afərin. İndi də kömək etmək həmin dərəcədə yaxşı, heç bir yaxşılığından azalma olmayıbdır. Eyni dərəcədə yaxşıdır. Deməli, biz deyə bilmərik ki, 1400 il bundan əvvəl nəsə fərqli idi, indi də fərqliliklər var. Deməli, biz 1400 il bundan əvvəldən nümunə götürə bilmərik. Bəli. Birincisi, həmin bu dəyişməyən məsələlər. Bu məsələlərdə nə edəcəyik? Xanımı özümüzə nümunə götürəcəyik. Sən nəyimi sal çəkdin bayaq? Anatıya hörmət qoymaq. Afərin. Biz görürük ki, Həzrəti Zəhra Salamullah Əleyha atasına o qədər hörmət qoyur, o qədər bəli, kömək eləyir, o qədər arxasına dayanır ki... Hətta mən eşitmişəm ki, o,
atasına o qədər hörmət artıq idi ki, atası onu görəndə anası Həzrəti Aminə yadına düşürdü. Bəli, və xanıma nə ləqəbi qoymuşdu? Ummu Əbiha. Ummu Əbiha, bəli. Bəli, atasının anası ləqəbini qoymuşdu buna görə xanıma. Biz indi də həmin cür olmalıyıq. Biz indi də yenə elə olmalıyıq. Öz valideynlərimizə qarşı o qədər məhəbbətlə baxmalıyıq. Burada xanım bizə nümunə ola bildi. Bəli. Başqa nə misal çəkmişdin məsələn? Yalan danışmama. Bəli, bəli. Həzrəti Zəhra sallallahu əleyhə ki, məsum əleyhə ki, məsumdur və məlum ki, hətta nəinki günah, hətta xəta belə eləməyib xanım ömrü boyu. Və məlum ki, yalan da danışmıyor. Bizə nümunədir ya yox, bütün fəzilətli əməllərdə, bütün gözəl əməllərdə bizə nümunədir. Düz. O mənəvi dəyərlər, insani dəyərlər bunların heç biri dəyişməyib, düzdür? Düz. Bəli. Və xanım, bunların hər birində nədir bizə? Nümunədir. Bəli. İndi bunlar məsələnin bir bucağı idi. Ki, dəyişməyən məsələlər idi. Gəl, indi başqa bucaqdan baxaq. Dostlar, həqiqətən düz verirlər sualı, elə? Düz. Həqiqətən də texnologiya çox inkişaf eləyibdir. Məsəl üçün, 1400 il bundan əvvəl olmayıb, indi olan nələr var səncə? Telefon, adi telefon, əlimizə aldığımız telefon, bəli. Televizor. İnternet, sosial şəbəkələr. Biz 1400 il bundan əvvəl kiməsə nəyisə deməksən də neynirdik? Məktub yazırdıq, o da havağa çatar, bəli, çatmıyor. Ya məktub yazırdıq, ya məcbur uyduq piyada gedək ona deyək. Bəli. Piyada və yaxud da ən yaxşı dərəcədə bir at və yaxud da dəvə ilə. Gedək həmin söhbəti, həmin insana deyək. Amma bugün neynirik? Amma bugün sadə əlimizdə olan telefondan hər cür istifadəni edə bilərik. Bəli. Deməli, bu kimi dəyişikliklər var. Amma biz bu dəyişikliklərdə nə edəcəyik? Həmin dövrdə əsas məsələ nə idisə, həmin əsas məsələni götürəcəyik özümüz üçün. Və o dəyişikliyi həmin o əsas məsələdə tətbiq eləyəcəyik. Bir daha misal çəkim sənin üçün. Məsələn, bilirik ki, Həzrəti Zəhra sallallahu əleyhənin ən çox etdiyi şeylərdən biri buydu ki, İslam dinini hamıya, əli çatan hamıya düzgün şəkildə çatdırsın. Bəli. Bunun üçün xanım nə edirdi? Mən gedirdi, söhbət eləyirdi, dini başa salırdı ən birinci ki, bu din, məsələn, nədən söhbət gedir bu dində, faydaları nədir bizim üçün? Bəli, xanımlar arasında təbliğ eləyirdi, bəli. Dərs qoyurdu, onlara öyrədirdi, bəli, öz əxlaqı ilə cəmata nümunə olurdu, düzdür? Düz. İndi mən nə edəməliyəm? Xanım, düzgün İslam dinini, həqiqətini cəmata çatdırmaq üçün öz əlində olan bütün vasitələrin ən üstünlüyündən çalışırdı istifadə eləsin. İndi mən də baxmalıyam ki, mənim dövrümdə, mənim yaşadığım hal-hazırki vəziyyətdə dinimi düzgün cəmata çatdırmaq üçün, düzgün formasını cəmata çatdırmaq üçün hansı vasitə ən üstün vasitədir? Və o ən üstün vasitədən istifadə edeyim. Burada nəyi nümunə götürdük biz? Elə xanım Fatimə-i Zəhranın dini təbliğ etməyini. Afərin. Xanım öz dövründə ən üstün vasitələrdən istifadə edirdi ki, o dövrdə ən üstün vasitə nə idi? Məsələn, fəsahət, bəlağət idi. Ərəb arasında çox yayılmışdı. Tarix bilən tamaşaçılarımız da yəqin ki, məni təsdiq eləyərlər. Fəsahəti, bəlağəti var idi xanımın. Bacarığı çox idi, bunlardan istifadə edirdi. Biz öz dövrümüzə nədən istifadə eləməliyik? Bizdən sosial şəbəkədə yayın, təbliğ etməkdə. Sosial şəbəkələr, internet vasitəsilə milyonlarla insana təbliğ eləyə bilirik. Məminə xanım, bizim bəzi gənclərimizin zihnini məşğul edən suallardan biri də buydu ki, Həzrəti Zəhra öz dövründə ən yüksək səviyyədə olan sosial şəbəkədən istifadə edibmi? Ya bir dənə də belə sual var idi ki, indi Həzrəti Zəhra bizim dövrdə yaşasaydı, haqqı yaymaq üçün sosial şəbəkədən istifadə edərdimi? Bəli, həqiqətən də günümüzdə ən aktual olan suallardan biri budur. Ki, ümumiyyətlə, Müsəlman xanım sosial şəbəkədən istifadə etməlidirmi? Etməlidirsə, nə həddə etməlidir? Bu kimi suallar çox verilir və çox gözəl olar ki, həqiqətən biz Həzrəti Zəhra sallallahu əleyhənı özümüzə nümunə görək. Bəli, bu məsələdə. Gəlin, mən sadəcə bir misalla bunu istəyirəm izah edeyim. Həzrəti Zəhra sallallahu əleyhənin yaşadığı dövrdə müsəlmanların
yəni İslam dininin mərkəzi haraydı? Mədinə şəhər. Bəli. Mədinə şəhərində bütün xəbərlərin yayıldığı, Peyğəmbərimiz bir xəbər demək istədiyi zaman orada çıxış etdiyi, yəni əsas o sosial şəbəkə deyəcəyimiz yer haraydı? Məscidun Nəbi. Bəli, Peyğəmbər məscidi idi. Və biz bilirik ki, Həzrəti Zəhra Səlamullah əleyha zamanəsinin imamını müdafiə eləmək üçün, öz qəsb olunan, əlindən alınan haqqını müdafiə eləmək üçün nə edədi? Həmin məsciddə Fədəkiyə xütbəsi oxudu. Əlbəttə, burada nöqtələr var, çox nöqtələrə diqqət çəkmək lazımdır. Birinci məsələ budur ki, Həzrəti Zəhra nə edədi? Həmin öz dövrünün ən üstün olan sosial şəbəkəsindən istifadə elədi. Hansı ki, Peyğəmbər ondan istifadə edirdi, belə deyək. İkinci məsələ budur ki, əlbəttə ki, bu o demək deyil ki, biz sosial şəbəkədən istifadə edəndə iffət məsələsini qoyaq kənara. Bu o demək deyil ki, xanım özünü hər cür, hər adama göstərsin. Əlbəttə ki, belə olmamalıdır. Məsələn, Həzrət Fatimə Zəhra Səlamullah əleyhə həmin məsciddə pərdə çəkdirdi. Ondan sonra getdi xütbə eləməyə. Bütün iffət məsələlərinə diqqət elədi. Səsini ki, dəyişdirmədi, əksinə daha da qalınlaşdırdı. Və bir xanım nə eləməli idisə, orada hamısını yerinə yetirərək öz haqqını və imam zamanının haqqını müdafiə elədi. Və biz də bugün həqiqətən öz iffətimizi qoruyaraq, geyimimizə, söhbətimizə, davranışımıza diqqət eləyib iffət çərçivəsində xanım necə davranmalıdırsa, o çərçivədə nə edə bilərik? Xanımı özümüzü ilqə götürə bilərik. Bəli, özümüzə nümunə götürə bilərik və sosial şəbəkələrdən istifadə eləyə bilərik. Niyə eləyə bilərik? Çünki bizim nümunəmiz öz dövründə bu işi görübdür. Bəli. Yəni, yenə vurğuluyuram ki, də olan, yəni, o, ən yüksək səviyyədə olan sosial şəbəkə indi bizim istifadə etməyimizdir, düzdür? Bəli, biz də indi öz zehnimizə gətirməliyik ki, biz nədən istifadə edə bilərik? Yenə vurğuluyuram ki, sözüm səhv anlaşılmasın lütfən. O iffət çərçivəsinə diqqət eləyərək, geyim, kecim, davranış, bunları necə eləməliyik ki, fəsada yol açmasın. Günaha yol açmasın. Bəli. Elə olmasın ki, naməhrəmi günaha salaq və yaxud da özümüz günaha düşək. Əksinə, bacardığımız qədər nə etməliyik? İffət çərçivəsində. Bəli, biz də fəaliyyətimizi yerinə yetirə bilərik. Məminə xanım, biz bir şəxs özümüzə nümunə seçdikdə, hansı meyarlara uyğun bir nümunə seçməliyik ya hansı meyarlara diqqət yetirməliyik? Bəli, həqiqətən bu sual da çox qəşəkdir. Bugünkü bütün suallarınızı bəyəndim. Deməli, əzizim, diqqət eləyin. Mən bir şəxs olaraq, əgər özümə nümunə seçirəmsə, ilk öncə diqqət eləyərəm ki, bu şəxs hər tərəfli mənə nümunə ola bilsin. Aha. Hər yalnız tərəfli. Sadəcə dünyaya fikir verməsin və yaxud da dünya bıraxıb axirət fikirləşməsin. Bəli, yani bəli. İki tərəfli olmalıdır. Afərin, dəqiq olaraq bunu demək istəyirdim. Baxın, bu şəxs elə olmamalı ki, sırf dünyaya məhəbbət göstərsin, gözəllik. Evim olsun, maşınım olsun. Bəli, bunlara da diqqət eləmək olar, demirəm bunlar olmasın. Amma sırf bunlar olmamalıdır. Fəqət ancaq bunlar olmamalıdır. Bunun yanında nə olmalıdır? Axı, mən həm də mənəvi bir varlığım, mənim həm də mənəvi bir cəhətim var. Gərək ona da uyğun biri olsun. Yəni, insan bildiyin kimi iki tərəflidir də. Həm maddiyyata, bizim bədənimiz var, maddiyyata ehtiyacımız var, həm də ruhumuzun mənəviyyata ehtiyacı var. Buna görə nə olmalıdır həmin şəxs? Həmin şəxs, yəni, həm mənəviyyətə diqqət eləməlidir. Diqqət eləməlidir. Həm də maddiyyata diqqət eləməlidir. Bəli, hər ikisinə diqqət eləməlidir. Gəlin, biz baxaq görək. İslam dinindəki Həzrəti Zəhra Səlamullah əleyhanın xüsusiyyətlərində bu ikisi var idi mi? Əlbəttə ki, var idi. Baxın, xanım mənəvi cəhətdən baxdığımız zaman ibadətdə ən üstün şəxsdir. İnsanlara xidmətdə, məhəbbət göstərməkdə ən üstün şəxsdir. Öz imam zamanına dəyər verməkdə, onu qorumaqda, onun üçün çalışmaqda. Ən üstün şəxs. Bəli. Və
vəsait vəsait. Bunları saya bilərik də Həzrəti Zəhra sallallahu əleyhi və səlləm ki ibadətdə çıxış etdiyi o Fədək xutbəsi də həmin bunlardan sayılırdı. Bəli, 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 əlbəttə ki. Görürük ki, nədir? Xanım mənəvi cəhətdən hər bir işi yerinə yetirir. Amma Fədək xutbəsi var, onun bir tərəfi də maddi cəhəti göstərir. Məsəl üçün, Fədək xutbəsi düzdür ki, xanımdan alınmışdı və o elə belə bir bağ deyildi Fədək. Fədəyi çoxları bilirlər. Fədəyi elə belə bir bağ deyildi. Çox böyük bir bağ idi və həddindən çox gəlir gəlirdi o bağdan. Yəni, o bağ kimin əlində olsaydı, o şəxsin pul cəhətdən, maddiyyat cəhətdən çox böyük qüdrətə olardı. Ona görə də o bağı xanımın əlindən alırlar və xanım da gedir nə edir? Tələb eləyir. Demir ki, mənim maddiyyatla işim yoxdur, mənim bağımı götürün, gedin, yox. Öz haqqımızda, yəni, tələb etməliyik ki. Baxın, xanımın, diqqət edin, elə İslam dininin özü və yaxud da Həzrət Fatıma sallallahu əleyhə. Bizə nümunə göstərdiyi zaman neyiniyir? Məsəl üçün, həmin mənəvi cəhətdən sevgi lazımdır insana. Biz Həzrəti Zəhraya baxdığımız zaman görürük ki, atasına qarşı ən böyük sevgi. Yoldaşına qarşı ən böyük sevgi. Övladlarına qarşı... Ən böyük sevgi. Bəli. Bu sevgi tam olaraq xanımda var. O nə? Özümüzə nümunə götürə bilərik. Düzdür? Bəli, düz. Maddiyyat cəhətdən baxırıq, həmin Fədəkiyyə xütbəsi ən yaxşılarından biridir. Düzdür, xanım istəyirdi ki, öz imam zamanına kömək üçün Fədəkiyyə xütbəsini istəyirdi. Amma yenə də maddiyyatı kənara atmamışdı, maddiyyat da istəyirdi. Yəni, hər iki tərəf bərabər idi. Bəli, biz görməliyik ki, xanım necə mənəviyyətə üstünlüyü verirdi. Nümunə olaraq, özümüz də mənəviyyat o qədər üstünlüyü verməliyik, sevgi, gözəllik, mənəviyyat, ibadət, itaət bu kimi şeylərə. Bu tərəfdən nə etməliyik? Bu tərəfdən də maddiyyatdan da kənara qalıb, necə deyərlər, özümüzü dünya ləzzətlərindən də uzaqlaşdırmamalıyıq. Bütün halal dünya ləzzətlərini Allah kim üçün yaradıb? Bizim üçün yaradıb. Bəli. Və biz də onlardan istifadə eləməliyik. Necə ki, xanım həm dünya ləzzət olaraq evlənir, həm uşaq olur, həm onlara məhəbbət göstərir və s. Möminə xanım, ilk öncə dəvətimizi qəbul etdiyiniz üçün sizə təşəkkür edirəm. Çox maraqlı və faydalı bir söhbət oldu. Həm gənclər üçün, həm mənim özüm üçün. Yəni, suallarımın çoxun cavabını tapa bildim. İnşallah ki, yenə bizim dəvətlərimizi qəbul edəsiniz, yenə bizim yanımızda olasınız, bir yerdə faydalı söhbət edək. Çox sağ olun, Nəzim. Siz də məni dəvət etdiyiniz üçün çox təşəkkür edirəm. Əziz tamaşaçılarımız vaxt ayırıb dinlədikləri üçün çox təşəkkür edirəm. Həqiqətən mənim üçün də çox xoş oldu bugün. Əziz tamaşaçılar, bizim verilişimizi dinlədiyiniz üçün sizə təşəkkür edirəm. Ümidvaram ki, bu söhbətimiz sizin üçün də faydalı oldu. Yenə bizim proqramımızı izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə.